Dekabrın 2-sində Azərbaycan-Türkiyə evinin başkanı Tənzilə Rüstəmxanlının təşkilatçılığı ilə media nümayəndələri işgüzar səhər yeməyi ziyafətində bir araya gəliblər. Yençak az xəbər verir ki, işgüzar yeməkdə Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu, Azərbaycan Kərkük Mədəniyyət və Əməkdaşlıq Mərkəzinin sədri Məlahət Qurbanova, Gündəlik Teleqrafın rəhbəri Aynur Cəmalqızı, Yeni Çağ Media Qrupunun rəhbəri Agil Ələsgər, Bakupost saytının baş redaktoru Elçin Zahiroğlu, Media News Az saytının baş redaktoru Xəyalə Rəis, Oxu Az saytının köşə yazarı Kübra Məhərramova, Interpress Media Qrupunun rəhbəri Toğrul Allahverdi, Vətən Info Az saytının rəhbəri Nahid Canbaxışlı, Xalq qazetinin yazarı Anar Turan, Report İnformasiya Agentliyinin əməkdaşı Səid Qərib və digərləri iştirak edib. Görüşdə son vaxtlar İran-Güney Azərbaycan mövzusu ətrafında müzakirələr aparılıb, yaxın gələcəkdə Güney Azərbaycan Cumhuriyyətinin qurulmasının mümkünlüyü ifadə olunub. Azərbaycan Prezidenti İlham Əliyevin dəfələrlə güneyli soydaşlarımızın haqq və hüquqlarını hər platformada daim müdafiə olunacağı barədə səsləndirdiyi fikirlər təqdir edilib. İştirakçılar Güney Azərbaycanın gələcəyi barədə yaxın vaxtlarda böyük əhəmiyyətli tədbir və konfransların keçirilməsi ilə bağlı təkliflərini irəli sürüb, bunun çox zəruri olduğunu vurğulayıblar. Həmçinin işgüzar yeməkdə son vaxtlar Azərbaycan cəmiyyətini narahat edən digər məsələlər də müzakirə edilib, fikirlər səsləndirilib.